Cinayətkar keçmişi olan Fransanın bu gün öz gözündə tiri görmür, özgə gözünə qulaq atarışı idarəy haqq-adalet və mülkidən siazadlıqlar mövzusuna danışacaq ən son dövlət olmalıdır. Belə olmasaydı nə Paris məriyasına da Fransa senatı həll olmuş münaqişəni separatçılara dəstək məqsədi ilə yenidən alovlandırmağa hesablanmış addımlar atmazdı. Və yaxın keçmişində müstəmləkəçi olan Fransa nində hansı azadlıqlardan danışması absurddur. Çünki əslində Fransa haqq-adalet və mülkidə hansı azadlıqlar mövzusuna danışacaq ən son dövlət olmalıdır. Çünki bu ölkənin tarixına nəzər saldıqda Fransa nəinki Avropanın mülkidə dünya dövlətləri içərisində özünü işğalçılıq və müstəmləkəçilik siyasəti ilə seçirib. Yəni bu istənilən ölkədə kitablardan oxunması mümkün olan tarix deyil. Heç kim bunu Fransa Şərq Böhtan kimi demir, yazmır. Fransa tarix boyu Şimali Afrika asiatda, Şimali Amerikada törətdiyi soyqırımlar, qırğınlar və apardığı işğalçılıq siyasəti səngiməyi, bu ölkə müstəmləkəçiliklə seçirib və xüsusən də Afrikada fransız hərbiçlərinin din sakinlər hansı vəhcirlər etməsi ilə bağlı yüzlərlə fakt mövcuddur. Ötən əsrin əvvəllərindən əsər saldıqda görər ikində özünün Avropanın demokratik dövləti deyən Fransa Türkiyəni belə parçalamağa çalışır burda ermənilərə dövlət yaratmaq planları var idi. Hər cür murdar əməllər alt-əld etdılar ki, bu planı reallaşdırsın. Hətta Fransa ordusunun tərkibində sayı minlərlə olan erməni legyonu yaradılmışdı. Din sakinlərinin türklərin qırğınına da məsilahlandırılmış erməni dəstləri səbəb olmuşdu. Əgər ermənilərin özlərinin dediyi kimi həmin dövrdə etdikləri qələtlərə görə itkilər veriblərsə, bu gün Ermənistan Türkiyədən yox, Fransadan təzminat istəməlidir. Çünki onları qırğınlara təhrik edən Türkiyəyə qarşı qaldırıb torpaq ittifiyasına salan Fransa idi və bu gün Fransa Senatının sədri Gerard Larche'nin qərəzli və birtərəfli açıqlamaları onun ölkəsinin Minsk Qrupu həmsədri kimi üzərinə götürdüyü öhdəliklərlə qətiyan uzlaşmır. Əmaraqlısı Əm isə Senatın sədri öz açıqlamalarında bir tərəfdə Minsk Qrupunun fəaliyyətinin yenidən canlandırılmasına, onun işinə yeni impuls verilməsinə çağırış edir. Digər tərəfdən isə açıq Ermənipərəsivansiya Azərbaycan anti-Türkiyə mövqeyini nümayiş etdirir və Fransa Senatı və Milli Assambleyası Azərbaycanın Dağlıq Qarabağ bölgəsindəki separatçı rejiminin tanınması ilə bağlı qəbul etdiyi ları da unutmamışıq. Bizi ən çox narahat edən məqam bucür qərəzli addımların tərəfdaş hesab etdiyimiz ölkə tərəfindən atılmasıdır. Ən maraqlısı isə gələn azərbaycanla fransanın diplomatik əlaqələrin qurulmasının 30 illiyini qeyd olunacaq. Belə bir məqamda Fransa Avropa və Xarici İşlər Nazilinin Dövlət Katibinin Jean-Baptiste Lemoyne Ermənistanda səfəri zamanı Türkiyədə və Artsaxda erməni mədəniyyətinin izlərinin silinməsindən bəhs etməsi sadə dillə desək, siyasi ciddiyyətdən uzaqdır. Bu təəccüb də doğurmur, çünki xislətli əqidəsi budur. Necə deyirlər, ilan nağına da lənət qarasına da baxın. Azərbaycan Fransa da dünya mədəniyyətinin nümunələrinin qoruma və bərpasına dəyərlü töhfələr verir. Bu faktların fonunda Fransa Senatı sədrinin açıqlamaları Azərbaycan xalqının bu ölkəyə onsuz da kövrək olan etimadını bir qədər də sərtləşdirməklə yanaşı, həm də postkonflikt dövründə iki xalq arasında qarşılıqlı dialoq müəttəlinin formalaşmasına davamlı sülh və sabitlik formulunun tapılması səylərinə də ciddi zərbə də zadizərbaycan 44 günlük müharibə nəticəsində öz ərazisi bütövlüyünü bərpa edib. Fransanın da həmsədər olduğu ATİM Minsk qrupunun 30 illərdirini təmir edə bilmədiyi sülhə nail olduğunu göstərdi. Əgər Fransa Senatının sədri həqiqətən də tərəfsiz və ədalətli olmaq niyyəti güdürsə olsaydı səfərini təkcə Ermənistan'a deyil, regiona idarə Azərbaycanın da rəsmi səfərinə gələrdi. İşğaldan yenicə azad olunmuş ərazilərimizə 30 il ərzində Ermənistan tərəfindən törədilmiş vandalizm və barbarlığı bu gün Qafqazın Hiroşima adlandırılan Ağdam şəhərini öz gözləri ilə görmüş olardı. Nə edirlərsə etsinlər, məqsəd bəllidir. Qərəzli və birtərəfli mövqe nümayiş etdirmək. Ancaq Fransa Senatı heç bir fakta əsaslanmadan Dağlı Qarabağda Erməni mədəni irsinin güya dağıldığı iddiası ilə çıxış edir. Çünki 90-cı illərdə və sonrakı dövrdə Giroq götürmüş Azərbaycanların tarixi heç vaxt Fransa siyasətçilərinin diqqətini çəkməyib. Ancaq Azərbaycan ərazisinə terror törətməyə cəhd edən erməli diversantların qaytarılması ilə bağlı hüquqi əsası olmayan ittihyalarla çıxış ediblər. Əgər belə olmasaydı, Fransa minalanmış ərazilərin xəritələrinin verilməsi ilə bağlı bu günə qədər bir təşəbbüs irəli sürərdi. Ancaq təəssüf ki, belə bir addım atılmayıb və bu gün Azərbaycan haqlı olaraq ATMin skrupunun üç səm sədrindən biri olan Fransadan balanslaşdırılmış ədalətli gözləmir. Bunu Fransa rəsmilərinin açıqlamaları bir daha göstərir. Çünki Fransa Azərbaycan və Ermənistan arasında əlaqələrin bərpasına, davamlı sülhün və təmin edilməsinə maraqlı deyil. Və Fransa Senatının sədrinin Ermənistan'a verdiyi açıqlamalar Azərbaycan xalqlarının bu ölkəyə onsuz da kövrək olan etimadını daha da zəiflədir. Belə olan halda əgər ermənilər bundan sonra da dövlət kimi mövcud olub yaşamaq istəyirlərsə, bizim keçdiyimiz son dərslərdən sonra ağıllarına başlarına yığmalılar. Fransa və digər onun kimi fitnəkâr dövlətlərin fətvasına getməsinlər. Çünki nə Paris məlyası, nə də Fransa Senatı olmuş bunun axşamı separatçıları dəstəkləmək məqsədi ilə yenidən alovlandırmağa hesablanmış addımlar atmazlar və onlara məsləhət görürük ki Ermənistanına məsləhətlər verməkdə hələ bu günə kimi etmədikləri əsl demokratiya nümunəsini göstərsinlər.